günlərdə Kanal 13-ün Lerikdəki müxbiri Azər Kazımzadə rayonun Çankəmran kəndindəki Şəhidlər xiyabanından material göndərib. Azərbaycanın azadlığı uğrunda ölümü yaşamaq eşqindən qat-qat uca tutan oğullarımızın dəfn olunduqları xiyabanın bu vəziyyətdə olması sadəcə təəssüf doğurur. Dostlar, biz indi Cəngəmran kəndində Şəhidlər xiyabanındayıq və gördüyünüz bu mənzərəyə siz də şahid olun. Şəhidlər xiyabanı dağınıq vəziyyətdədir. 93-cü ildə Qarabağ müharibəsində şəhid olan oğullarımızdır. Və şəhidlərə qoyulan hörmətin bariz nümunəsi. Baxın, dağılıb demalar ki, portret belə desək düşüb, sınıb, qəbristanlıq özü də, Şəhidlər xiyabanı özü də pis vəziyyətdədir. Və heç bir qurum, adiyyatı qurumlar, heç bir qurum tədbir görmür. Hamısının bir cavabı var. Bizim imkanımız yoxdur. Yəni, Azərbaycanda şəhidimizə qoyulan bariz hörmətin bir nümunəsidir. Hamısı da deyir ki, bizim imkanımız yoxdur. Yəni, şəhidlər xiyabanını düzəltməyə, belə deyək də, milyonlarla pul xərcləyib villalar tikdirən, öz obyektləri ilə seçilən məmurlar, istirahat mərkəzləri, izad, məmurlara xas olan bir xasiyyətdir, amma şəhidlərə gəldikdə isə bunların pulları yox, pulları qutarıb. Hamısı da bir cavab verir, yəni, ölkəmizin müstəqilliyi üçün, ərazi bitövlüsün canından keçən oğullarımıza qoyulan hörmətdir. Bariz hörmətdir, siz özünüzlə tanış olun bu vəziyyətdir. Lerikdə heç bir qurum, adiyyatı qurumlar reaksiya verir. Hamısının bir cavabı var. Bizim imkan dairəmizdə deyil. Yəni, şəhidlər xiyabanı düzəltmək, şəhidlər bizim azadlıq simvolumuzdur, bizim müstəqillik, bizim qurumumuzdur şəhidlər və şəhidlərimizə qoyulan hörmətlər, bax, budur. Siz önünüzdə tanış olun. Cəngəmran özü böyük bir kənddir. Qarabağ uğrunda bir çox oğulları şəhid olub.